Aprelin əvvəlində Ermənistan silahlı qüvvələrinin təxribatı nəticəsində hərbçilərimiz şəhid oldu. Mülki vətəndaşlarımız qurban getdi. Eləcə də yüzlərlə sakinimizin evi dağıldı. Və belə bir məlumat indi yayılıb ki, bu sakinlərə humanitar yardım edilir. Bu məsələni araşdırdıq, məlum oldu ki, yayılan məlumatlar həqiqəti əks etdirmiş. İzləyək. Bəzi kütləvi informasiya vasitələrində hərbi əməliyyatlar zamanı zərər görmüş cəbhəyəni kəndlərə müxtəlif təşkilatların xətti ilə və ya fərdi qaydada humanitar yardımın aparılması barədə yayılan məlumatlar əsassızdır. Azərbaycan dövlətinin kifayət qədər imkanları var ki, cəbhəyəni kəndlərə dəymiş ziyanı aradan qaldırsın. Tərtər rayon icra hakimiyyətinin ictimai siyasi və humanitar məsələlər şöbəsinin əməkdaşı Elvin Umudov belə deyir. Xeyr, heç bir elə bir yardım göstərilməyib hansısa bir təşkilat tərəfindən. Çünki cəbhə bölgəsində yerləşən dəymiş evlərə dəymiş ziyan dövlət komissiyası tərəfindən sənədləşmə işləri aparılır. Dövlət komissiyasını araşdırdıqdan sonra həmin evlərə dəymiş ziyan barədə köməklik göstəriləcəkdir. Hansısa bir humanitar təşkilat yaxud yerlərdən sakinlər tərəfindən pul yığılaraq elə bir söhbət yoxdur Tərtər rayonu arasında. İcra hakimiyyətinin rəsmisi onu da bildirdi ki, hərbi əməliyyatlardan ən çox zərər görən kəndlərdən biri rayonun Qapanlı kəndidir ki, həmin yaşayış məntəqəsinin girişində polis nəzarət postu qurulub. Rəsmi qurumların məlumatı olmadan kənar şəxslər və ya humanitar yardım adı ilə hansısa təşkilat kəndə daxil ola bilməz. Üstəlik vəziyyətdən istifadə edib humanitar yardım adı altında vəsait toplayanlar barədə məlumat daxil olarsa, dərhal qarşısı alınacaq. Ümumiyyətlə, aprel ayının əvvəlində başlayan hərbi əməliyyatlar zamanı Tərtər ərazisində 162 evə ziyan dəyib və atəşkəsə dair razılığın əldə olunmasından sonra dərhal ərazilərin yenidən qurulması və bərpası agentliyi tərəfindən həmin evlərin bərpasına başlanıb.